Lemo, sabah sen 7'de gelirsen Şahdağa, neçede qayıdırsan bəs oradan? Akşam 7-8 arası. Səhər 7'de gelir, sabah 7'de qayıdasan. Hadi 7'de oradan çıkacağım. 9'da da ona evde oluram. Akşam 7'de zaten. Tezden 7'de çıxırsız ala. Ola ananın Yol canı gedirik. yedi de hara Xəstəsən gelir. sən. Avtobusdu. Turdan gedirəm. Gələndə maşınla gəlirəm. Gələndə maşınla gelsin. Gələndə niyə gətirmirlər? Gedəndə turla gedirəm. Deyirəm, mən orada iştirak edirəm de. Görürlər de mənim avtobusun içində. Əylənirəm, gedirəm insanlarla. Bum deyil. Ay, ləman. Gəlin götürüm. Cəzabı elə də ləman. Gecdi, gecdi. Baka sen önce bunu baştan eləsəydin bir saat önce gəlmişdin de gətirmişdin de. Onda Allah cəbəl eləyək. ananın canı. Anamın canı. Dur yaylıq Sabah, bağla başıma. sabah. Mən gələm səni götürürəm.